Salam əziz tamaşaçılarımız, hər birinizi xoş gördük. Salamlayıram bütün ekran qarşısında eləşib bizi seyr edən dəyərli izləyicilərimizi. Görürsünüz ki, bugün studiyamız çox gözəldir. Çünki bugün bayram günüdür, bugün biz xanımların günüdür. Və mən istəyirəm ki, 8 Mart münasibəti ilə bütün xanımlarımızı təbrik edim. Bugün hər zaman... olduğu kimi, yəni nəinki bugünkü kimi, elə hər gününüz bayram olsun, hər gününüz 8 Mart kimi olsun. Bugün şəhərə çıxdım, gördüm ki, hamının üzü gülür, hər kəsin əlində hədiyələr, biri sağa qaçır, biri sola qaçır, çox gözəl... Çox gözəl əhval-ruhiyyə var idi hər kəsdə. Operatorlarımız deyir ki, biz bəylər namı üzü gülmür. Əlbəttə, siz həmişə yığmaq olmaz axı pula. Arada bir xərcləmək də lazımdır. İldə bir dəfə xərcləsə, heç nə olmaz. Və bu münasibətlə mən xanımlarımızı təbrik edirəm. Bugün özəl gündür. Əslində, xanımlarımızın artıq bir çoxu demək olar ki, çalışırlar. Hər kəs istədiyi hədiyəni özünə edə bilir. Amma bəylərin aldığı hədiyə xüsusilə olur. Xüsusi bir yer ayırır bizim qəlbimizdə. Ona görə də, əziz bəylər, bugün xanımlarınızı sevindirin. Bir çiçək belə olsa, alıb hədiyə edin ki, xanımlarınız bugün xoşbəxt olsun. Çünki bütün qadınlar xoşbəxtliyə layiqdir. Sevib-sevilməyə layiqdir. Və əlaqə nömrələrimizi hörmətli rejissorumuz ekranda göstərək. Çünki bugün bayram günüdür. İzləyicilərimizin təbrikləri olacaq. 100% bilirəm. Və mən də onları efir vasitəsilə səsləndirəcəm ki, tamaşaçılarımız da qoy sevinsinlər. Biz də belə təbrik eləyək bugün xanımları. Bugün özəl bir gün olduğu üçün çalışdıq ki, proqramımızda da biraz özəlliyə edək, fərqliliyə edək. Mən istəyirəm ki, elə bizim əməkdaşımız, gözəllər gözəli. Əslində, artıq SMS-lərimiz gəlir. Əslində, televiziyamızda iki sarı saç aparıcı var idi. Dedim ki, qoy mən saçımı qaraldım, elə günəşimiz, sarı xanımız bir nəfər olsun. Bu sabahın sevimlisi Xuraman Aydın xoş gəlib, səfa gətirib bu gözəl bayram günündə. Xoş gördük. Ay, nə gözəl çiçəklərdir. Çox sağ ol, təşəkkür edirəm. Xuraman, xoş gəlmişsən. Dəvətin üçün çox sağ ol. Dəvətin üçün çox sağ ol. Bizi izləyənlər də salamlayıram. Xanımlarımızın bayramını təbrik edirəm. O cümlədən sizi və bizimlə bərabər çalışan bütün kollektivimizə. Təşəkkür edirəm. Çox sağ ol, Xuraman. Mən də səni təbrik edirəm və xüsusilə tamaşaçılarımızı nəzərinə çatdırım ki, bugün studiyaya girəndə Xuraman mənim üçün sürpriz edib. Studiyamı belə bəzəyib. Təşəkkür edirəm. Var olasan, hər zaman diqqətlisən. Dünən də təbrik etmişdim və bugün də studiyamı belə gözəl gördüm. Əhvalı həm çox yüksək oldu. Bu, bizə mütləq lazımdır. Mütləq. Efir öncəsi mütləq lazımdır. Buyur, Xuraman, ürəyin hardan istəyir əyləş? Və mən istəyirəm növbəti qonağımızı dəvət edim. Bizim dəyərlimiz, tamaşaçılarımız, proqram başlar-başımız artıq yazırlar, zəng edirlər, ona görə fikrim yayınır. Zənglər olmasın, çox xahiş edirəm. Yalnız və yalnız SMS-lərinizi yazın, göndərin. Və mən istəyirəm ki, televiziyamızın baş aparcısı, bizim dəyərlimiz və televiziyamıza yadımdadır ki, gələndə hətta mən bu sabahda səfələmirəmsə aparıcıydım, dəfələrlə qonağımız olmuşdu. Sonradan bizimlə çalışmağa başlayanda çox şad olduq, doğrudan da bizim dəyərlimizdir. Üz-üzə proqramından hər kəsin tanıdığı Könül Həbib qızı buyursun, xoş gəlib, səfa gətirib bayram günündə. Xanımlarımız hər zaman gözəldir, amma bugün elə bir xüsusi gözəlliyi qatmışsınız. Buyurun, xoş gəlmişsiniz. Xoş gördük, təbrik edirəm. Bizi izləyən televiziya tamaşaçılarını da salamlayıram. Hər birinizi, bizi izləyən xanımları, hər birinizi 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bayramlarınız mübarək olsun. Təşəkkür edirəm, Könül xanım. Çox sağ olun, buyurun, siz dəyələşin. Könül xanım, hər ikiniz də ilk dəfəsiz. Mənim proqramımda qonaq, çünki bir dəfə əməkdaşlarımız olublar qonaq və bugün özəl bir gündür, bugün bizim, biz xanımların günüdür. Ona görə də düşündük ki, məsələ bizim televiziyamızın biri-birindən gözəl, qəşəng aparıcıları olsun. Nə xoş mənim, çünki bugün doğrudan da mənim studiyamda, mənim proqramımda qonaqsız. Dəyərli tamaşaçılarımız, SMS-lərinizi yazın, göndərin, təbriklərinizin hər birini səsləndirəcəm və zənglər olmasın, çox xahiş edirəm, bayaqdan zəng edirəm. Bir dəfə proqramımızda Məcid aktor
qonaq olmuşdu. Zəngləri açdı, qəbul elədi canlı efirdə. Ondan sonra tamaşaçılarımız da vərdiş hala alıb. Çox xərç edəm, zənglər olmasın. Və birazdan mətbəxə keçəcəm. Mətbəxdəki bizim gözəllər gözəli Kəmalə xanımımızdır. Artıq günlərdir ki, bizimlə bərabərdir. Amma birazdan mən siz istəyirəm ki, elə dəyərli qonaqlarımla biraz söhbət edim. Əyləşim yanınıza, çayımız da artıq dəm alıb, birazdan çay da gətirəcəm, bərabər içəriyim. Necə siz, əhval-ruhiyyəniz bayram günündə necədir? Buyurun, Könül xanım. Çox gözəl, yüksək səviyyədə. Çünki səhər-səhər işə gələrkən televiziyamızın rəhbəri, çox hörmətli Ramiz müəllim bizi xanımları təbrik etdi. Eyni zamanda televiziyamızın baş direktoru Aybəniz xanım Hacıyeva bizi təbrik etdi. Özü də xanımdır, bir xanım olaraq da təbrik etdi. Təşəkkür edirəm. Təbii ki, işə gələrkən güllə, çiçəklə, şirniyyatla adamı qarşılayanda necə olar? Çox gözəl olar. Yeri gəlmişkən onu söyləyim. Bəli, siz tam doğru söyləyirsiniz. Demək ki, mən bir müddət idi televiziyadan uzaqlaşmışdım. Və Azərbaycana gələrkən digər kanallar da məni dəvət etdi, o kanallarda da olduq, proqramlar hazırlandı və tam doğru söylüyür, mən Leylanın təqdimatında olan bu sabah verilişində oldum. Bəli, bu studiyadaydı. Bir dəfə tək iştirak etmişəm, bir dəfə də ki, oğlanlarımla. Bəli. Oğlanlarım da gözəllik görən kimi artıq. Buradan salamlayırıq. Tez-tez də soruşurdular, ana Leyla, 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 artıq qulaqlarım o Leylanın sözünü işitməkdən yorulmuşdu. Dedim, oğlum, böyüyərsən, sonra söhbət edəyim. İnşallah. Sonra isə təbii ki, biz qonaq çağırarkən efirimizə rəhbərli ilə məsləhətləşirik. Ondan sonra mən bir daha təşəkkür edirəm televiziyanın rəhbərliyinə ki, məni Dünya Televiziyasına dəvət etdi və onun təkidi ilə mən bu televiziyada işləməyə çalışdım. Nə yaxşı ki, gəldim. Nə yaxşı ki, gəldim. Amma mən televiziyadan uzaqlaşmışdım. Ümumiyyətlə, efirə qayıtmaq fikrim də yox idi. Yadımdadır. Hətta biz qonaq dəvət edəndə belə biraz tərəddüd edirdiniz. Dedim, yox, artıq mənim televiziya işim bitdi. Bitdi, amma buna baxmayaraq, bax, bu istəyi ikinci dəfə məndə ruhlandıran Dünya Televiziyasının rəhbərliyi oldu. Buna görə mən Aybəniz xanım, sizə də eyni zamanda Ramiz müəllimə də dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Mən sizə təşəkkür edirəm, Könül xanım. Yadımdadır, hətta bizim buradan dəyərli alim Nəbioğlunu salamlayıram. Dedi ki, Könül xanım, baxa, tərəddüd edir, efirlərə çıxmır, sənin efirinə gələcək, yaxşı hazırlar. Yadımdadır və doğrudan da çox xoş oldu ki, bizimlə bərabərsiz. Və Xuraman, sənin əhval-ruhiyyən necədir? Ey Allah, şükür Allah. Doğrudan da biz necədir? Biz televiziya işçiləri həmişə, düzdür, bütün peşələr gözəldir, vacibdir, amma bizim işimiz elədir ki, bəzən mənə deyirlər ki, səhər tezdə necə çatdırırsan, necə enerjili olursan, yorulmursan, inanın, bu enerjini... Bunu da əlavə elə ki, qar da yağa bilər. Yağanda da gəlmişik. Bəli, bəli. Bəli, bəli, ola bilər, hər şey ola bilər. Amma vaxtında biz burada oluruz. Vaxtında, təbii ki. Bir dəfə də bir qar yağmışdı, dedilər ki, yollar bağlanacaq. Gecə saat 4-də gəldim, mən studiyada qaldım ki, canlı efirə birdən çatdıra bilmərəm, yollar bağlanar. Yəni, bu bizim... Düz söylür, tam doğru. Bu bizim işə olan sevgimizdəndir və onu da deyim ki, mən ümumiyyətlə çox həssas insanam. Hətta mühafizəçi şoka düşmüşdür. Səhər Yəni, mən narahat adamım. Bu məsuliyyətdən irəli gəlir. Amma bizə bu enerjini verən, çox vaxtı soruşlar ki, necə olur sən belə enerjisi, səhər tezdən yuxulu oluruq belə. Mən deyirəm, inanın, bu enerjini mənə burada olan yaradıcı heyətimiz, operatorlarımızdan alıram, səs rejissorundan alıram. Yəni, o qədər pozitiv insanı, o yorğun olsan da, halsız olsan da hər bir insanın dərdi var. Elə insan yox ki, onun hansısa bir problem olmasa. Amma biz efirdə onu unuduruq. Nəyə görə? Çünki bizi izləyən insanlar istəyirik ki, pozitiv enerji ötürək, onların əhvalını xoş edək, onların könüllərini açan qonaqlar dəvət edək və yaxud da ki, mövzu ətrafında elə bir mövzu olsun ki, hər mövzudan maksimal dərəcə nə isə bizdən öyrənsinlər. Yəni, bizim məqsədimiz budur. Qramanın xüsusi bir özəlliyi var, hətta dünəndən... O qədər xoş sözlər yazıb ki, əhval-ruhiyyəm həm dünəndən yaxşıdır. Bu barədə danışacağım, amma mən istəyirəm ki, xüsusi bir təbrikimi də edim. Çünki bizim əməkdaşlarımız olublar proqramımda qonaq. Bugün də sizlərsiz çox xoşdur. Amma bizim xəbərlər departamentində çalışan mən Cəmiləni xüsusi olaraq bayramını təbrik etmək istəyirəm.
mənim bir xüsusiyyətim var. Deyir, düz söz biraz acı olur. O insanları sevmirlər. Amma mən yalan danışa bilmirəm. Yalanın kiməsə tərif deyə bilmirəm. Yəni məndə alım var. Amma mənə SMS çox gəlir. Biz ayın 6-sında ad günümdür. Təbriklər qarışdı. Sonra dünən çərşənbə, bugün 8 mart. Hələ vaxt edib hamısını oxuya bilməmişəm. Xüsusilə Cəmilə SMS yazdım. Artıq gözləyirəm onun SMS-ini. Çünki elə bir sözlər yazır ki, təkrarçılıq olmur. Biraz maraqlı gəlir də mənə belə. Biz qudalar, biz bir-birimizi tamamlayırıq. Yəni biləsiz. Hətta bax buna xəbərim yox. Allah xeyir eləsin. Allah mübarək eləsin. İnşallah. Biz də gedər aparıcı. Leyla, biz bilmirik də indi həyatda varıq. İnsan deyir, hər şeydə sığortalanmaq var, amma ömürdən yoxdur da. Yəni, bugün buradayıq, sabah olmaya da bilərik. Amma bu sözü sən burada dedin, Könül. Bəli. Zaman gələr, qismət olsun. İnşallah, İnşallah. Allahım, o xoş günü Cəmilə xanıma da qismət eləsin sizə də. Mən bu qızları gördüm, Cəmilənin iki dənə qızı. Çox gözəl. Qızlarımızı təbrik edirik biz edirəm. Qızlarımızı. Fatiməni, Sevdanı, bəli, İradə xanımı. İkisini də bəyənirəm, birində xüsusi olaraq gözüm var. Qızım. Allah xoşbəxt eləsin. Bizə nə demək? Allah mübarək eləsin. Mən onu görəndən sonra dedim Cəmilə, onlar səni tərbiyəvi alıblar. Bəli. Başqa söhbət ola bilməz. Doğrudur. Özü eşitmişəm ki, maşallah olsun hamının gözü. Dedim, xahiş edirəm, çəkirin kənara. Ağır çəkil, qaynana gəlir, çəkil. Bir də anası göz qabağındadır. Elə də olmalıdır. Ona deyim ki, Könül xanım, bəzən xanımlar xanıma xoş söz deməyi bacarmır. Yəni, ola bilər qısqancıq sindromu da olsa, amma bizdə o qədər ürəyimiz, o iç dünyamız o qədər gözəldir ki, gözələ gözəl deyir. Bayaq bir yaxşı söz dedin ki, mən hər insanı tərifləyə bilmirəm. O məndə də var. Hər insanın üzünə gülə də bilmirəm. Əgər onu çox istəyirəmsə, əgər mən təmanlı güdmürəm ki, o mənə nəhs eləsin, yaxud o mənə xoş söz desin. Əslində qalsa, deyir, xoş söz elə bir hissdir ki, kimisə xoş söz deməyə də, insanın ruhunu təzəlir və insanın iç dünyasını bambaşqa bir səhvdə yönəldir. Xoş söz mənim həmdəsizim. Bəli, şəfa verir, xəstələrə şəfa verir. Bir xəstəyə deyilən ki, sən yaxşı olacaqsan, inan ki, o an onun beyninə silinir. Bilsiniz, o da ödən, belə deyim də, pulla deyil ki, pulla alınmır ki, iki kəlmə xoş söz insanın gün boyunca mən həmişə deyirəm ki, artıq canlı efirə çıxıram deyə çox xahiş edirəm. Səhər-səhər mənə xoş söz deyin. Yəni hətta telefonuma baxanda görürəm ki, nəsə bilirəm ki, yaxşı SMS gəlməyəcək, oxumuram efir qabağı. Çünki insanın əhval-ruhiyyəsi nə qədər də olmasa təsir edir. Və sponsorlarımızın zamanıdır. Sponsorumuzun daha doğrusu Maşallah. İnşallah olsun. Ay Leyla, bol olsun. Amin. Sponsorsuz efir olmasın. Amin. Amin. Və mən istəyirəm ki, Aromax'dan bəhs edim izləyicilərimizə. Dəyərli tamaşaçılarımız, Aromax Azərbaycan. Türk istehsalı olsa da satışı yalnız Azərbaycandadır və istənilən marketlərdə əldə edə bilərsiniz. Bunlar isə premium klasdır. Hansı ki, qalıcılığı 3 gündür. 3 gün ərzində bunun qalıcılığı qalır və istənilən bəylərimizin, xanımlarımızın istifadə etdiyi ətir brendləri var ki, xüsusi bir qoxunu sevirik. Onları məhz bu premium klasda əldə edə bilərsiniz. Həm avtomobilinizə istifadə edəcəksiniz, həm də üstünüzə. Mənim arzum budur ki, 8 mart günü inşallah gələn il bayramı üçümüzün də avtomobili olsun Dünya televiziyasının həyətində və Aromax da bizə hədiyələrini göndərsin. Digərləri isə, əziz izləyicilərimiz, bunların isə qalıcılığı 24 saatdır. Bunları da ofisinizdə, evinizdə, avtomobilinizdə istifadə edə bilərsiniz. Və mənim xüsusi özəlliklə dediyim anti-tabak. Bəylərimizin bir çoxu avtomobildə siqaret çəkirlər. Nəinki avtomobildə, evdə də ola bilər, ofisdə də ola bilər. Bunlar anında həmin siqaret qoxusunu yox edirlər, alıb istifadə edib siz də görəcəksiniz. Və anti-stres, hansı ki bizlərə lazımdır, gün boyunca çalışırıq, biraz əsəb oluruq, biraz olur yorğunluqdan stresdə oluruq və antistreslər. Bunları istifadə edirsiniz, insanın ruhunu sakitləşdirir. Digərləri isə, hansı ki bunlar qatqısızdır, təbii meyvə şirələrindən hazırlanır və bunun böyük və kiçik ölçüləri var. Aromax təşəkkürümüzü bildirib bizə dəstək olduğu üçün qısa reklam aramız var. Reklamlardan sonra isə bərabərliyimiz davam edəcək. Is a weapon. I know I'm on your mind.
Şuur altının gücü, şəxsi inkişaf təlimi. Biznes trener və şəxsi inkişaf koçu Dr. Nəcəf Allahverdiyevin təşkilatçılığı ilə. Şuur altının gücü, şəxsi inkişaf təlimi 12 mart tarixində saat 10-da Pullman Oteldə baş tutacaq. Ətraflı məlumat üçün 010-555-1400. Uşaqlar, yeniyetmələr və yetkin şəxslər üçün psixoloji xidmətlər Perla Akademi Psixologiya və Uşaq Rehabilitasiya Mərkəzində. Mərkəzdə aboterapiya, mini baxça, logopediya, massaj, müalicəvi bədən tərbiyəsi, oyun ve grup terapiyası, yeniyetme ve aile seansları mevcuttur. Ünvan Sumqayıt şəhəri, telefon 099-895-4000. Bəli, dəyərli izləyicilərimiz, reklam aramız bitdi. Aromaxa dərin təşəkkürümüzü bildiririk. Bu arada mənə hədiyə söz veriblər, hələ də yoxdur. Ad günümə də dedilər, 8 martda da dedilər, gözləyirəm hələ. Gün boyunca inşallah gələr. Təşəkkürümü bildirirəm buradan Aromaxa bizə dəstək olduğu üçün və gözəllər gözəliyi Kəmalə xanım bugün bizim mətbəximizdədir. Bir neçə dəqiqə görmədim sizi, darıxdım Kəmalə xanım, çünki bu mətbəxin doğrudan da deyir, yaraşığı sizsiz. Necəsiz, xoş gördük. Sizin də bayramınızı təbrik edirəm. Çox sağ olun, mən də sizi təbrik edirəm. DTV kanal bütün qadınlarını təbrik edirəm. Bayramları mübarək olsun, onlara can sağlığı, uzun ömür, ruzi bərəkət. Təşəkkür edirəm. Kəmalə xanım, keçək əsas məsələyə. Biz bugün nə yiyəcəyik? Əsas məsələ belədir ki, bugün bayram olduğundan bilirəm ki, xanımlarımız evdə aşdı bişiriblər, dolmada bişiriblər, müəyyən salatlar da hazırlayıblar. Mən də fərqli olsun deyə bugünləri sizə spagetti qiyməli hazırlamışam. Bir də leço. Aha, nə gözəl. Salatımız var. İndi hazırlayacağım, noş eləyərsiz, qiymət verərsiz. Saatına baxıb bizim xanımlarımız da fikirlərini bildirərlər. Yəqin ki, yemək yeməmişsiniz. Çünki biz efir qabağı yemək yemək, yəni qalanmaq, özün özünə qarşı zor tədbiq etmək deməkdir. Çünki efir qabağı... Qidalanmaq düzgün deyil. Ona görə efirdən sonra biz dadına baxacaq mütləq o yeməklərin. Xuraman ama yer gətirə bilərsiniz. Yox, yiyəcək zaten. Yiyəcək mütləq. Mətbəx demişkən, mətbəxlə aranız necədir? Mən bu arada çaylarımızı hazırlayayım. Mətbəxlə ara necədir, könülüm? Mətbəxlə mənim aram çox yaxşıdır. Biz onunla bir-birimizi çox gözəl başa düşürük. Deyirlər, duzlu əlim var, yaxşı yeməklər bişirirəm, ləvəngi edirəm, balıq ləvəngisi, toyuq ləvəngisi. İnşallah, nə vaxt adına baxacaq? Badımcan ləvəngisi də eləyirəm. Yaxam, nə vaxt adına baxacaq? Mənim doğamdan hamı danışır. Möhtəşəm bir doğa bişirəm. Əzizim, bu mənim günahım deyil, Xuramı xanım, bu mənim günahımdır. Hər zaman gətirəm, hər zamanda hamı yiyir. Bu iki, üçüncü... Xuramanla bizə qismət olmuyor. Dolma. Yeni gəlmişəm. Dolmanı çox dadlı pişirirəm. Bir sözlə, mən istəmirəm xanımları hər zaman mətbəxlə bağlasınlar. Amma onu deyə bilərəm ki, xanımların da duzlu əli olmalıdır. Çünki sevdiyi insanları əlində saxlamaq üçün gərək. Yaxşı bişdiş deyəsinlər. Doğrudan da. Düzdür, Müşvik, düzdür, gördünüz? Mütləq. Aha, bizim rejissorumuz söyləyir ki, bizim aparıcımız Şəlalə xanım. Bu arada sizin də bayramınızı təbrik edirəm. Şəlalə, əzizimiz. Mənim kimi dadlı, heç kim yemək pişirə bilməz. Şəlalə xanım çox gözəl şirniyyat pişirir. Doğrudan. Çox gözəl şirniyyat pişirir. Deməli, statusda paylaşır, deyirəm, maşallah, əl qabiliyyəti çox gözəldir. Allah saxlasın, təbrik edirik onda bayramını. Hə, qəşən çay içəyəm. Mən amma özün deyim ki, mətbəxə mən vizual olaraq çox gözəl bəzəyirəm. Dizaynı belə gözəl verim. Baxdıqca deyirsən ki, baxın da, könül bizdə olub. Amma yeməyə qaldırsa, indi ancaq sifarişlə. Məsələn, uşaq, qızım deyir, ilahə deyir ki, ana, bugün mənə doğu eləyərsən, hə, yaxşı eləyəm. Xüsusi oturum orada, nəsə hazırlığım yox. Ancaq sifariş. Çünki mətbəxə qarşı sevgi yoxdur. O qədər yoxdur. Onu da söyləyim ki,
anam yemək bişirə bilmir. Kızı söyləmişdi, anam yemək bişirə bilmir. Biabırçılıqdır deyir, könül xan. İlahi, o məktubə yaxın durmasın. İlahi, artıq bütün açıqlamanı verir. Min dəfə demişəm ki, bu qızıma ki, mənim evlərimi açma da, açma. Bu da açıb canlı evirdə bizim ən reytingli verilişimiz olan Nəğməli Dünya proqramında. Hara getdim, ama onu dedi ki, sən yemək bişirə bilmirsən, deyirəm bişirəm. İndi uşaqdır da, indi onun deyib-deyib də, canı sağ olsun. Yo, o efir vasitəsindədir ki, yəni... Evdə hazır. Necə ki işə məsuliyyətlisən, evdə də yeməyə qarşı mən məsuliyyətin olsun. Aç qalmasın. Mən ən çox nəyə fikir verirəm? Evin səliqəsi. Mənimki odur da, yəni evdə hər şey o qədər yerində olsun da. Bir qadın şey... hər şeyə fikir verməlidir. Səliqəyə də, mətbəxə də, geyimə də hər şeyə fikir verir. Könül xanım demədimi da mən heç nə bacarmıram. İki uşaq böyütmüşəm. Nəysə bacarıram. Bişirmişəm. Yox, amma doğrudan həqiqətən də mən həmişə deyirəm ki, məndə paxıllıq hissi yalnız bir insan aradı ki, hansı ki yorulmurlar. Hər şeyə həvəslə yanaşırlar. Mən o insanlara paxıllıq. Çünki bilmirəm doğulduğum ümumiyyətlə olduğum bürcdəndir. Çünki balıq bürcü tez-tez dəyişkən olduğu üçün bir də görsən ki, tez yoruluram, depressiya tez-tez düşürəm. Heç nədən, yəni səbəbsiz. O məni çox yorur. Amma baxanda, bax, məsəl üçün, Xuramanın enerjisi bitmirdi. Görəm, səhər durub efirdədir, güləriz. Yəni, mən o baxımdan paxıllıq edirəm o insanlara. Doğrudan da inanıram ki, Xuraman... Bax, o dedən o enerji hardandır sən? Hardandır, yaxşı Xuraman. Hər bir işə də qaçır. Canla, sən oradayam. Canla, başla. Mən bir SMS-imiz var, bir neçə onları səsləndirim. 3059 nömrəli abunəçimiz yazıb, salam Leyla xanım, necəsiz? Təşəkkür edirəm, yaxşıyıq. Mən sizi və orada olan xanımların hər birini 8 mart bayramı münasibəti ilə təbrik edirəm. Hər birinizi salamlayıram. Hörmətlə Yəmən xanım. Təşəkkür edirəm Yəmən xanım. Biz də sizi təbrik edirik bu gözəl bayram münasibəti ilə. Və Ramiz bəy bizə yazıb salamlayır. Bizləri bayramımızı təbrik edir. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram SMS-ləriniz üçün. Çox xahiş edirəm dəyərli izləyicilərimiz. Zəng etməyin. SMS yazın. Bu arada musiqiyə keçək. Bugün bizim dəyərli operatorlarımız, rejissorumuz söylüyor ki, musiqidə, yox, qonaqlar kimdir? Deyirəm ki, qonaqlar bugün öz gözəllərimizdir. Deyir, bəs kim musiqili qonaq? Deyirəm, o da özüm olacağım bugün. Dünən, digər bir televiziyada qonaq idi, musiqili qonaq kimi dəvət eləmişlər və hətta o da mətbəx veriliş idi. Mənə sual verdilər ki, bəs nə yaxşı oldu oxumağa başladım? Dedim, valla, mən müğənni deyiləm, mən aparıcıyam. Sadəcə olaraq, musiqili qonaqlar biraz məsuliyyətsiz davranırlar, bəli, məsuliyyətsiz yanaşırlar, efirə gecikirlər, bilə-bilə ki, canlı efirdir. Mən də qərara gəldim ki, elə gəlmirlər özləri bilərlər. Üç mahnı oxuyacaqdılar, zəhmət çəkərlər, bir mahnı oxuyarlar. Bir mahnı oxuyarlar və ona görə də başlamışam oxumağa. Bu arada bugünkü musiqili qonaq da özümüzük, mətbəxtə, ümumiyyətlə, özümüzük. Onda başlayayım oxumağa. Sevdiğim
İstedat var. Öz fəaliyyətiniz elə bundan ibarətdir. Arda olar. Hələ davamı var da. Arda olar. Bu arada mən sevilən müğənnimiz Tural Davudluya salamlarımı və təşəkkürlərimi çatdırıram. Sağ olsun. Turalın da biraz belə deyim də qəbuluna düşmək çətin məsələdir. Amma söz vermişdi mənə. Sağ olsun. Sözündə durdu. İki mahnı yazdı mənə. Və inşallah ki, ikisi də uğur gətirər. Əslində, bu mahnıya klip çəkdirməmiş, artıq bir neçə kanallara dəvət almışam, musiqili qonaq kimi. Bugün də öz efirimdə ifa elədim. Hələ ki, uğur gətirir, görək inşallah klipdən sonra necə olacaq. Əsas uğurlu olsun, düşərli olsun. Ümumiyyətlə, istedadı gizlətmək olmur. Uşaq dünyaya gələndə artıq onun hansı peşəni, hansı sənəti seçilməyini valideyn bilir. Sadəcə istiqamət vermirlər bəzən. Düzdür. Və bugün də sən maşallah aparıcılıq da əladır, müğənniliyi də ifanı, özüm musiqi təhsilim olduğuna görə bilirəm, çox gözəldir. Səs sembrində yerində, vahirədə. Səsdəki modulyasiyanı hiss elədim. Buna hətta, görə uğurlar. Hətta bir şey açıqlayım. Həmişə deyirəm musiqili qonaqlara ki, mahnının icazəsini almışsınız, ifa eləmişsiniz. Yəni, bu suallarımız çox olur. Bu mahnını Tural özünə yazmışdı. Səhvən mahnıları mənə göndərəndə bunu da göndərmişdi. Nədənsə mahnını bəyəndim, getdim aranjmanda elədim, oxudum da, sonra zəng elədim, dedim ki, haqqısab nədirsə eləyək, mahnı artıq hazırdır, efirdə də oxumuşam, sən oxuya bilməyəcəksən, çünki müəllif hüququ artıq mənim adıma yazılmışdı, ona görə əsas odur ki, halallığını ad günümdə verdi, ondan sonra ifa elədim, bəli, əslində mahnı bir neçə vaxt da hazırdım, təşəkkür edirəm, buradan da Turala dərin təşəkkürümü bildirəm. Bu arada dünən Xuramanı dəvət eləyəndə proqrama, deyirəm Xuraman, gedə bir mahnı da sənə yazdıraq sabah duyet oxuyarıq. İnşallah, o da olar. Artıq yeməyimizin qoxusu gəlir. Nə gözəl. Mən yaxınlaşım icazənizlə Kəmalə xanımın yanına. Görək Kəmalə xanım. Bəh, bəh, bəh. Nə gözəl, nə gözəl görünür. Maşallah olsun. Kəmalə xanım, təşəkkür edirəm. Bu nə gözəldir belə, bu nə gözəl hazırlamışsınız belə. İnanıram ki, Könül xanım da, Xuraman xanım da çox bəyənəcək. Dadını, çünki qonaqlarımız hər zaman razı gedir proqramda. Deyir ki, insanın qarnı toxulanda əhval-ruhiyyəsi yaxşı olur, üzümüz gülür. Doğrudan elədir, acı olanda insan çox əsəb olur. Və evə çatırıq, yemək yeri, ondan sonra deyir, nə deyirsən, deyir artıq. Artıq əhval-ruhiyyə yerinə düşür. Mən Leyla deyil, amma. Leyla, mən tam fərqlidir. Məsələn, yemək yeməyə bilərəm bir gün ərzində, üç gündə, dörd gündə acı qala bilərəm. Amma şirniyyatsız qala bilmərəm. Şirniyyatsız? İşdə də yeyirik. Ona görə də... Bəli, şirniyyatsız bir günümüz olmasın həm bizim. Həm də ki, şirniyyatın insan orqanizmə xoş təsirlər də var da. Yəni, müsbət təsiri odur ki, məsələn, keyfin o əhvalını olmayanda, biraz qəmgin olanda, o şokoladdan yiyəndə adamın əhvalı çox yaxşı olur. Köyün xanım, sizin şirniyyatla aranız necədir? Heç aram yoxdur ya. Yox, şirniyyatı çox sevirəm, amma son zamanlar... Səhətimdə bəzi problemlər olduğuna görə şirniyyatda biraz belə deyim də, yad yanaşıram. Bəli, çünki biz hər zaman çalışmalıyıq ki, həm formada qalmalıyıq, həm şirniyyatsız qala bilmirik. Mən xüsusilə, yəni bir ay boyunca yeməksiz qala bilərəm, yadıma düşməz. Amma şirniyyatsız amma bir saat belə qala bilmirəm. Yəni, əgər bilsəniz ki, bu bizə nə qədər ziyandır, amma neyiniyək? Bilirik, çünki mən məsəl üçün... Yüngül idmanla məşğul olurum, yəni çəki artmasın deyə. Bir saat orada əziyyət çəkirəm, nədir-nədir? Bir şokoladın kalorisini yandırmaqdan ötürü. Yəni, görün nə qədər əziyyət çəkirəm, amma yenə də onu mən yiyirəm. Onsuz qala bilmirəm. Və siz də bugün çox xahiş edirəm ki, əgər pəhrizdəsizsə, pəhrizi falan. Bugün unuduruq. Mən deyir, Cəmiləsiz yiyə bilmərəm. Bugün yeməliyik. Mən Cəmiləsiz yiyə bilmərəm. Cəmilə gəlsin. Cəmilənin payını saxlayacaq.
Proqramdan sonra yeyərik. Mən qoyuru götürüm buradan ki, rahatsız yiyəsiz. Xurama, zəhmət olmasa köməklə. Bayaqdan tərifləyirəm səni ki, belə iş gücdü sən. Xahiş edirəm, göstər. Aha. Hə, göstəyin. Bir dənə Kəmal xan, zəhmət olmasa köməkliyi edeyim. Mənə mikrofonumuzu da götürüm. Mütləq, mütləq yeməlisiniz. Mütləq. Göstəriş üçün deyil axı, buyur. Arada musiqili qonaqlar gəlir, deyir ki, bu yeməyi biz yeməliyik. Deyirəm ki, əlbəttə yeməlisiniz. Sonra bir də görür ki, unudurlar efirdə. Operatorlarımız işarə edir ki, yəni bəstirində efirdə siz nə olub axı? Dadları xoşuna gəlir. Deməli, Vaqif Xəliyev hər birimizin dostudur və proqramlarımızda dəfələrlə qonaq olur. Amma bu proqramda, yəni Vaqifin mənə gəlir ki, çox böyük reklamı oldu. Çünki sosial şəbəkədə biz bu proqramın yəni səhifəsini açmışam, Instagram səhifəsini. Proqramda olan şəkilləri falan paylaşıram. Bir də gördüm ki, hələ izləyici 5-6 nəfərdir, yəni yenidir səhifə, bir gündə açılıb. Vaqifin videosundan sonra baxıram ki, 4000 izləmə olub bir günə. Yəni, səhifənin izləyicisi yoxdur. Dedim ki, Vaqif, bu da sənə reklam. Deməli, səni yemək yiyəndə çəkmək lazımmış, oxuyanda yox. Doğrudan da tamaşaçılarımız çox maraqla izlədilər. Vaqif siz... gələndə sizin üçün nəsə bir hədiyə gətirmişdi? Proqramımıza? Hələ ki, onu görməmişəm. Heç biz də görməmişik. Çünki... Mənə elə gəl ki, ümumiyyətlə biz bunu görməyəcəyik. Çünki 10 ildir artıq çalışıram televiziyada və indiyə kimi... O hər zaman mənə söz verir. Yox, elə sözlə... Aa, deməli, Vaqifdən bir hədiyə almışıq. Çox böyük hədiyədir. Onun disk bizə hədiyə eləmişdi. Bəli, manulardan ibarət. Əslində, parfüm söz vermişdi. Yarışma keçirildi. Hansısa bir unutdum nə ilə bağlıydı. Hə, Azərstarda neçənci ildə qalib olmuşdu. Tamaşaçımızın biri düzgün cavab verdi. O da dedi ki, yox, parfüm istifadə eləmişəm. Onu hədiyə eləyə bilmərəm. Dedim, bizə qəbuldu. Dedi, yox, yox, yox ki, yox. Mümkün deyil. Mümkün deyil. Maşındaydı, gətirdi. Hələ gözləyirik. İnşallah ki, gətirir. Əsas canlarını Allah sağ eləsin və onların doğrudan da gəlişi, proqramımıza rəng qatırlar. Qonaqlarımız, məsələn, yaxşı qonaqlar olanda, tele-ekspertlərimiz maraqlı fikirlər söyləyəndə, tamaşaçılar da xoş olur. Amma Xuraman, gəl sözün düzün deyək də, hansısa qonaq bir tortla belə gəlsə, proqramda əvvəliyyəmiz yaxşı olurdu. Əlbəttə ki, indi görürsən ki, bu bir yalıqdır. Mən onu razıyam. Mən həmişə qonaq gedəndə söhbət onun maddiyyatdan getmir. Yəni, maddiyyatın önəmi yoxdur. Əsas odur ki, diqqətdir. Və onu edəndə mən özüm də rahat oluram və o qonaq da, yəni əli dolu gələndə rahat olur insan. Yəni, əhval-ürəyimizə yaxşı təsir edir. Mən isə istəyirəm sponsorlarımız haqqında məlumat verim. Dəyərli izləyicilərimiz sizə bizim dəyərli sponsorumuz Aromax. Aromax'ın biri-birindən gözəl məhsulları var və mən digər məhsulları haqqında məlumat vermək istəyirəm. Bunlar bildiyiniz kimi kristal qablaşmadadır və bunlar premium klasdır, hansı ki qalıcılığı çoxdur. Baxın, görün nə gözəl qablaşması var axı bunun, çox gözəldir. Və qoxusu da gözəldir. Aromax'ın belə kağızda olan parfüm ki bunlar da doğrudan avtomobilinizdə istifadə edə bilərsiniz. Mən də hələ avtomobil olmadığı üçün evdə istifadə edirəm. Amma yararlıdır. Doğrudan da qoxusu çox gözəldir. Digərləri isə Aromax'ın kimyəvi təmizləyici maddələri haqqında məlumat vermək istəyirəm. Bu avtomobilinizin salonunu təmizləmək üçündür. Alıb istifadə edin. Doğrudan da rəngi solğun olmur, daha da parlaq olur və özünüz də effektini görəcəksiniz. Bu avtomobilin diskləri üçündür. Diskləri daha parlaq görünür. Bəylərimiz xüsusilə bunları sevirlər. Təkərlər üçündür. Bunlar motorları təmizləmək üçündür. Təkər qaraltmaq üçün spreylər var. Hətta sulu vasitələr də var bunun üçün. Xüsusilə də vinirlər. Bəylərimizin bir çox sevir avtomobilləri vinir etsinlər üstünü və bu vinir təmizləməsi üçün artıq satışda var. Aromax'a müraciət edə bilərsiniz. Təşəkkürümüzü bildiririk Aromax'a bizə dəstək olduğu üçün. Qısa reklamlarımız var. Reklamlardan sonra isə bərabərliyimiz davam edəcək. CNN, I'm sound.
Şuur Altının Gücü Şəxsi İnkişaf Təlimi. Biznes trener və şəxsi inkişaf koçu Dr. Nəcəf Allahverdiyevin təşkilatçılığı ilə. Şuur Altının Gücü Şəxsi İnkişaf Təlimi 12 mart tarixində saat 10-da Pullman Oteldə baş tutacaq. Ətraflı məlumat üçün 010-555-1400. Perla Akademi Psixologiya və Uşaq Rehabilitasiya Mərkəzi autizmli və xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün abaterapiya seansları və mini baxça təşkil edir. Sumqayıt şəhəri 13-cü mikrorayonun Vanında yerleşen merkezde hemçinin her yaş grupları için psikoloji hizmetler de mevcuttur. Telefon 099 895 40 00. Dünya kadınsız var olabilmez. Dünyamızı güzel eden kadınlardı. Kadın olan yerde mehabbet var, güzellik var. Bayramınız mübarek, Azerbaycan kadını. Bəli, əziz tamaşaçılarımız, reklam aramız bitdi, bərabərimiz davam edir. Bayaqdan burada söhbət gedir ki, yemək çox dadlıdır. Bəyəndiniz ki, Önül xanım, dadını? Çünki sizin əl qabiliyyətiniz gözəldir. Bəli, biraz spagetti. Şitidi, bir balaca ona duz əlavə etmək lazım idi, amma üzərində olan o qiymət isə çox yaxşıdır. Onun duzu artıq buna, belə deyim, kömək edirdi. Kömək etdi. Xurama xan, necədir? Belə də. Necə bu xurama? Mən əslində Kəmalə xanımın əl qabiliyyətini həmişə bilirəm ki, gözəldir. Ümumiyyətlə, spagetti sevmədiyim üçün dadmadım. Ümumiyyətlə, heç vaxt yeməmişəm. Amma qiyməsindən yedim. Qiyməsi çox dadlı, çox ləzzizdir. Bilirsən, ha? Hə, əla. Əsas odur ki, çox dadlı. Salatdakı mənim ən çox sevdiyim salatlardan. Salat əla. Ən çox sevdiyim salatdır. Təşəkkür edirəm. Əliniz var olsun. Görsünüz Kəmalə xanım, spagettini bəyənmir, ondan danışır, salatı yiyib bəyənib, onu demir. Yaxşı ki, soruşduz. Bax, görsünüz. Hə, dedim, nə salatı dedim ki, yəni dağıtdırma. Bir də xəmir yeməkləri sevmirəm də, üzümdən nasıl deyil. Hə, onu bax, onu bilmirdim. Bu bir yenilik oldu. Hər gün yeyirik, Leyla, deməli. Aha, buyur. Yox, deyirik ki, bugün yeyirik, məsəl üçün, hansısa bir yeməyi. Sabahdan artıq pəhrizdə, mənəm, Cəmilə də bizdə. Rəhmiyyədir. Sizlə də xanımların ən çox sevdiyi nədir? Demək, deyirik ki, həftənin ilk gündən də bazar ertəsindən başlayırıq. İlk gündən olmalıdır, başlayırıq pəhrizi. Mən də elədir. Artıq bir gün öncədən elə bir menü olmur ki, mən onu yemim ki, sabahdan mən pəhrizdə. Mən də onu danışıram ki, sabahdan pəhrizdəyim. Bu proqramdan sonra mənim təqdimatımda olan üz-üzə proqramı efirə gedəcək. Bugünkü efirimiz də canlıdır, yəni biləsiniz. Düşünməyin ki, bu əvvəlcədən çəkilib. Xeyr, əvvəlcədən çəkilməyib. Nəyə görə mən keçid aldım? Çünki mənim efirimdə olan qonağım da xüsusilə, belə deyim, elə bir adamdır qonağım ki, hər zaman deyir xanımlar, yeməyə fikir verin, bunu yemək olmaz, onu yemək olmaz. Onu da söyləyim ki, xanımlar onu çox sevir. Kimdir? Yəqin ki, hər biriniz üçün maraqlıdır qonağım kimdir? Bu proqramdan sonra digər proqramı da izləyin, mütləq izləyin. Çox maraqlı insandır, kübar bir insandır, xanımların sevimlisi olan bir insandır. Və biraz öncə dedikdə, proqramımız başlayanda Leyla xanım söylədi ki, Könül xanım üz-üzə proqramı ilə bağlı fikrinizi söylədiniz, amma sizdən xahiş edirəm, üz-üzəni deyəndə DTV aktualıdır deyin. Çünki çox-çox-çox önəmli bir proqramdır. Dövlətimizin rəhbərinin apardığı siyasətlə bağlı biz proqram hazırlayırıq və bununla da bağlı geniş tamaşaçı auditoriyasına bəzi məlumatları çatdırırıq.
Bəli. Mən qısa bir fikrimi bildirim. Qonaqla bağlı, qonağın adını açıqlamadınız deyə mən sadəcə salamlayıram efir vasitəsilə. Hər birimizin hörmət etdiyi bir insandır. Mənim biraz ipucu verim də. Mənim həkimim var. Deyirəm ki, həkimə deyir ki, yeməyə fikir verin, beləliyin, beləliyin. Deyirəm ay həkim, sizin işinizdə axı siz əksinə deyin ki, çoxlu yiyin, gəlin ki, mən sizi incə burdan yola salım. Gülürdür. Yox, təbii ki, sağlığa da ziyandır. Tez-tez də əməliyyatlar etmək olmaz. Əməliyyat edirik, gözəlləşirik, amma təbii ki, onu qoruyub saxlamalıyıq, onu edə bilmirik. Vaxtımız artıq təəssüf edirəm ki, yekunlaşdı. Doğrudan da bugünkü proqramımız qadınlar belə də bir araya gəldisə, söhbətdən söhbət isə heç vaxt bitmir. Söhbət də davam edəcək üz-üzədə. Üz-üzədə mütləq izləyir. Amma başqa insandan qonaq. Bəli, başqa qonaqlar. Mən istəyirəm sonda elə İfa ilə sağollaşacağıq. Sonda Kemal xanım sizə təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz bugün bizimlə bərabər oldunuz və tamaşaçılarımız bilir ki, Kemalə xanım artıq bizimlə bərabərdir və mətbəxə onsuz biz düşünə bilmirik. Doğrudan da bir daha təbrik edirəm sizi. Bütün xanımlarımızı təbrik edirəm. Xüsusilə analarımızı, bacılarımızı, bayramınız mübarək olsun. Nə xoş mənə ki, bax, bugün efir günümüz oldu və bu studiyaya görə Xuraman, sənə dərin təşəkkür edirəm. Çünki Allah şükürlər olsun, həyatda hər bir şey var, amma insanı nəsə təəccübləndirmirdi artıq. Bugün mən təəccübləndim, çox xoşuma gəldim. Sonda elə yenidən Tural Davudlunun bir ifasıdır, hansı ki söz musiqisi ona aiddir və aranjmanı da Elnur eləyib təşəkkürümü bildirirəm. Musiqi ilə sağlaşırıq. Sabah eyni vaxtda, eyni məkanda görüşmək ümidi ilə. Təşəkkürlər, çox sağ olun. Kapriz.